Məlum olduğu kimi, bir neçə gün əvvəl ali təhsil müəssisələrinə qəbul olunmaq üçün keçirilən müsabiqənin nəticələri açıqlanıb. Redaktor az xəbər verir ki, təhsil eksperti Kamran Əsədov abituriyentlərin qəbul olunduqları təhsil müəssisələrində qeydiyyat tarixləri barədə ətraflı məlumat verib. Ekspertin qeydiyyatla bağlı açıqlamasını təqdim edirik. Abituriyentlərin qəbul olduqları təhsil müəssisələrində qeydiyyatı 15-27 avqust, boş qalan yerlərə ixtisas seçimi 15-19 avqust, boş qalan yerlərə qəbul olan abituriyentlərin qəbul olduqları təhsil müəssisələrində qeydiyyatı isə 23 avqust 2 sentyabr tarixlərində həyata keçiriləcək. Ekspert bildirib ki, qeydiyyatla bağlı lazım olan sənədlər aşağıdakılardır. 1. Orta təhsil haqqında sənəd, yəni atestat, subbakalavrlar kollec diplomu, 2. 4 foto ölçüsü üçün 4-ə, 3. Tibbi arayış sağlamlıq haqqında, 4. Təhsil haqqının ödənilməsi haqqında qəbz, ödənişli tələbələr üçün, 5. Şəxsiyyət vəsiqəsi və şəxsiyyət vəsiqəsinin sürəti, 6. Tələbənin fin kodu və parolu iş nömrəsi, 7. Ağ qovluq sənədlər üçün. 18 yaşa çatmamış tələbələrlə müqavilə bağlanması üçün valideynlərdən birinin qeydiyyatda iştirakı mütləqdir. Qanunda nəzərdə tutulan ödənişdən azad olunanlar ödənişdən azad olunmalarını təmin edən sənədin əslini təqdim etməlidirlər. Bəzi ali təhsil müəssisələri əlavə sənəd tələb edə bilərlər. Bu barədə məlumatı həmin ali təhsil müəssisələrindən, həmçinin Facebook səhifələrindən əldə edə bilərsiniz. Xatırladaq ki, 2019-2020-ci il tədris ili üçün ali təhsil müəssisələrində müsabiqədə iştirak edənlərin sayı 58.258 nəfər olub. Onlardan 42.062 nəfəri, o cümlədən 3.542 subbakalavr ali təhsil müəssisələrinə qəbul olunub. 17.820, o cümlədən 586 subbakalavr dövlət sifarişi əsasında, 24.242, o cümlədən 2.956 subbakalavr isə ödənişli əsaslarla təhsil almaq hüququnu əldə edib.